bura dəvət edib, Şir Məmməd övladına ziyafət edib. Biz şunu yığam, bir elə vəziyyətdə olur qılıram, Şirzər qardaşı çoxdandı tanıram, Özündən böyüklərə hörmət edib, Özündən böyüklərə hörmət edib. Şirzad bura dəvət edib, Şir Məmməd övladına ziyafət edib. Ay Şirzad bizlə söhbət edib, bugün bizi bu yerə dəvət edib. Peyğəmbər üçün sünnət edib, bugün Peyğəmbərdən sünnət edib, bugün İlahi ona qismət edib, bu günü tək Allah ona qismət edib. Məhməd övladına ziyafət edib, bizləri Şirzad bura dəvət edib. Varsa gəlin verin bizə zakazdan, mən xoşum gəlir gözəl avazdan. İndi başlamışıq görəsiz birazdan, meyxanamız hamına ləzzət edir. Meyxanamız hamına ləzzət edir. Şir Məmməd övladına ziyafət edir. Şir Məmməd övladına Şir Məmmədin qış toyu olub, oğlu olub oğlunu sünnət edir. Oğlu olub oğlunu sünnət edir. Bizləri Şirzad bura dəvət edir. Bizləri Şirzad bura dəvət edir. Şıx hilə kələkdən, gəl danışaq bir az arzu diləkdən. Şirzadı alqışdı yaxın ürəkdən, mağarı qurub özünə nəzarət edib. Mağarı qurub özünə nəzarət edib. Şirzadı ziyafət edib, Şir Məmməd övladına ziyafət edib. İstədiyimi həyatda etmişəm mən, Kürdəmir haqqında eşitmişəm mən. Kürdəmir hər yerdə qiyamət edib, Kürdəmir hər yerdə qiyamət edib. Bizləri Şirzad bura dəvət edib, Şir Məmməd övladına ziyafət edib. Hə qardaşlarla bala bala dilsəlcəyəm, Kürdəmirə gələnlə dincəlcəyəm. Şirzada söz vermiş idim gəlcəyəm, Kərbəlayı dediyini əlbət edib. Kərbəlayı dediyini əlbət edib. Bizləri Şirzad bura dəvət edib, bizləri Şirzad bura dəvət edib. Xananı ad edib, məclisində ləzzət edib, ad edib. Axşini də gərək bugün yad edib, durub qırardan bizə diqqət edib. Durub qırardan bizləri Şirzad bura dəvət edib, bizləri Şirzad bura dəvət edib. Həmən də gərək cəmat işad edib, milləti qəm kədərdən azad edib. Şirzad deyir mən Şir Məmməd övladına ziyafət edib. Bizim hafizəmiz yaddaşımız var, bizim hafizəmiz yaddaşımız var. Sir veririk kiməsə sirdaşımız var. Burada polis Elvin qardaşımız var. Elə o da öz xalqına xidmət eləyir. Elə o da öz xalqına xidmət eləyir. Şir Məmməd övladına ziyafət eləyir. Şir Məmməd övladına ziyafət eləyir.
Məhəmməd övladına ziyafət edim. Olmuşam yenə bir fikir qərarda, lazım olsalar diyarım kənarda. Münasib də işini qurub bazarda, biləm bilir nə cür ticarət edim. Biləm bilir nə cür ticarət edim. Dərişir zat burada mən deyəni tərk eləyir ağıllar. Bizdə çoxdur şeirlər həm nağıllar. Kürdəmirdə var afasını yoğullar. Onlar bütün millətə ləzzət eləyir. Onlar bütün millətə ləzzət eləyir. Ay yaxşı var lan elə məriyimi bal hisə. Yaxşı var ay yaxşıdır mi bal hisə. O sağ olsun ki bir boyda məclisə. Sağ olsun ki bir bu boyda məclisə. Şirzad əvvəlindən nəzarət edib. Şirzad əvvəlindən nəzarət edib. Bizləri Şirzad bura dəvət edib. Şirməmməd övladına ziyafət edib. Şirzad bura dəvət edin. Bizləri Şirzad bura dəvət edin. Bugün bu şairlər vurha vurdadır. Bugün məclisimiz əcəb burdadır. Anton dostu sanı dostu burdadır. Dostudur ki dostuna diqqət edin. Əsr dostla dostuna diqqət edin. Bizləri Şirzad bura dəvət edin. Şirməmməd övladına ziyafət edin. Ad çalış bütün xalqa etimad eylə. Sözlüginə bu milləti şad eylə. Sən düdürsə vasifi də yad eylə. Sən düdürsə vasifi də yad eylə. O da bizim məclisə xidmət edir. O da oturub məclisə ləzzət edir. Şirzad bizi məclisə dəvət edir. Maşallah məclisdə bu gün xeyir var. Şairdə başqa cür nə fikir var. Kürdəmirdə şəhid Əbu Bəkir var. Bilən bilir nə cür şizayət edir. Bilən bilir nə cür şizayət edir. Bizləri Şirzad bura dəvət edib. Bizləri Şirzad bura ziyafət edib. Söz demirik yalandan. Cənubluyuq gəlmişik Lənkərandan. İki kəlmə söz deyə qarzumandan. O da şairlərlə ünsiyyət edir. O da şairlərlə ünsiyyət edir. Bizləri Şirzad bura dəvət edir. Bizləri Şirzad bura dəvət edir. Şirzad bura dəvət edir. Şirzad elə oğuldu yoxdur təni. Dostlarının olmayıbdı düşməni. Nə deyir ki çağır cinən elşəni. Bir gün görüm həccə ziyarət edir. Bir gün görüm həccə ziyarət edir. Bizləri elşəni. Şairlər alışıyam şeylər aldı var. Bizim kimi şeir yata bağlı var. Burada onun Simran dedisi yoğlu var. O da olurdu çoxuyla vəhdət edib.
bizləri simran burada Bəyir xana başlayır, ışıq zordadır Bəyir xanamız əzəm gürfa gürdadır Arif qabil elektrik burdadır Arif qabil elektrik burdadır Pardaşa oturub istirahat edir Pardaşa oturub istirahat edir Bizləri şirzat burada dəvət edir Şirməndə adına ziyafət edir Ay kör nə deyir meyxananın adını Şirzad yaratmış bu boyda təşkili Bir dəfə dəvət edin araya famili O da bu məclisdə nəzarət edir Bizləri Şirzad bura dəvət edir Bizləri Şirzad bura dəvət edir Mənim xoş arzu dinləyinə şair olan sözü diyər köməklə Bizi bir dənə alqış edir ürəklə Biz deyək alqış bizi millət edir Biz deyək alqış bizi millət edir Bizləri Şirzad bura dəvət edir Görəsən ağzı qaqaşı qarışdırıblar BMW ilə topaşı qarışdırıblar Bunlar ucayı şabaşı qarışdırıblar Şirin yoxdur ya şoşu fəlakət edir Şirin yoxdur şoşu ya fəlakət edir Bizləri Şirzad bura dəvət edir Bizləri Şirzad bura dəvət edir Şair şirin xəyallara dala bilər Kürdəmirdə dostu yadına sala bilər Şabaş olmasa da biz sülü ola bilər Hər deyən 500 bura qiymət edir Hər deyən 500 bura qiymət edir Bizləri Şirzad bura dəvət edir Ləzətli meyxanə qədər ən azı İstəmirəm kimsə verə zəqazı Şirvər uslanın atası niyazı Məclisə xoş gəlib təravət edir Məclisə xoş gəlib təravət edir Şirzad nə söz deyir bu malışlar Bu günləri güclü gedər yarışlar Bu günləri güclü gedər yarışlar Kim deyər kürdəmirlilər talışlar Əmanət açansa xəyanət edir Əmanət açansa xəyanət edir Bu qardaşın varsa dalaşda Bu qardaşın varsa dalaşda Arıya salır bu deyilə daşda Eyləməsən bizdə şabaşda Afşakov edənlər örmət edir Afşakov edənlər örmət edir Bizləri şirhamam verir Eyləyək meydan aydan olsun Söz deməyə şairə imkan olsun Kürdəmirə canım da qurban olsun Məli də sənətkar bu cəmahət edir Məli də sənətkar bu cəmahət edir Onda belədir qızışdır bu meydanı Kürdəmir verirdi sənə imkanı Bəs nə üçün çağırmadın Nurlanı O da hər dedik nə zəmanət edir O da hər dedik nə zəmanət edir Bizləri Şirzad bura dəvət edir Bizlər həmişə doğru qərar gəlirdi Moskovadan yezmə anar gəlirdi O da oğul dediyini əlbət edir O da oğul dediyini əlbət edir Bizləri Şirzad bura dəvət edir Şirməndə övladına ziyafət edir Şirməndə övladına ziyafət edir Bizləri Şirzad bura dəvət edir Şirə vardı şirə Yiyib səni yiyib içib kürləmində Ömrini dindar ibadət edir Ömrini dindar ibadət edir Bizləri Şirzad bura dəvət edir Ey yaman azdırır
şairləri, o qədə görmüşəm kələ şairləri. Qıra sağırmışsınız belə şairləri, mürbət özü də yaxşı müşayət edin. Mürbət özü də yaxşı müşayət edin. Bir iki şəlmə söz deyil yadımızdan, xəbərdar ol bizim fəryadımızdan. Sol bizim çıx necə yadımızdan, o da gəlib dünəzli sənə əzət edin. Mürbət yaxşı quraşdırıb aparat. Ümumiyyətlə bu kür dəmir cəmatı yaxşıya hörmət pisə nifrət eləyir. Yaxşıya hörmət pisə nifrət eləyir. Bizləri Şirzad bura dəvət eləyir. Şairin güclü olub yaddaşı, onda var həyatda çox sirdaşı. Şirzad deyir çağır Musa qardaşı, Şirzad deyir çağır Musa qardaşı. Bir gün görür özünə imarət eləyir, bir gün görür özünə imarət eləyir. Bizlər Şirzad bura dəvət eləyək ki, meyxana bir ad eləyir. Mən də varsa bu cür istedad eləyir. Gərək dostu amili də yad eləyim, gərək dostu amili də yad eləyim. Dosta qarşı həmişə sədaqət eləyib, dosta qarşı həmişə sədaqət eləyib. Bizləri Şirzad bura dəvət eləyib. Mən bələdəm sözünü istiqad uza, gör neçə insan gedibdi baduza. Maşallah İslamı yüzü yad uza, o da gəlib budur xoş istirahət eləyib. O da gəlib budur xoş istirahət eləyib. Bizləri Şirzad bura dəvət eləyib. İlqar dostu çıxan varam yadımdan, İlqar dostu çıxan varam yadımdan. Həmişə düz yola istiqamət edib, həmişə düz yola istiqamət edib. Hatta mən Asif sizlərdən inciyəndi, xətrinizi həmişə istiyəndi. Malik dayı oğlu taksi sürəndi, yola çıxanda 150 sürət edib. Kim bizi mahir kimi təsvir eləyib, bu sənətdə şir kimi təsvir eləyib, bu da elə şair kimi təsvir eləyib, özünü bu şair kimi təsvir eləyib. Kimsə bu qardaşla zərafət eləyib, kimsə bu qardaşla zərafət eləyib. Bizləri Şirzad burada vurğun həmişə haqqı özünə səsləyib, dar günündə vurğun haqqı səsləyib. Qardaşlarım məhəbbətim bəsləyib, hər kim əgər kürdən biri pisləyib. Elə döyülüb sonda xəcalət eləyib, elə döyülüb sonda xəcalət eləyib. Bizləri Şirzad bura dəvət eləyib, Şiz Məhməd övladına ziyafət eləyib. Xoş gəlib mədahil əmin, məclisə xoş gəlib mədahil əmin. Həmişə əmi kimi o cəsarət eləyib, əmi kimi hər zaman cəsarət eləyib. Bizləri Şirzad söz deyirəm məqamlarım var, mən şairəm gözəl kəlamlarım var. Yaşaya Moskvaya salamlarım var, o da telefonla nəzarət eləyib, bizə telefonla nəzarət eləyib. Şirzad bura dəvət eləyir, bizləri Şirzad bura dəvət eləyir. Şirzad bura çatır dadıma, Şirzad mənim tanrı çatır dadıma. Mənim ələm nəşə gəlməyib adıma, rüsiyyət dedin talih düşdü yadıma.
Rüsiyyət gedin tarih düşdü yadıma. Rüsiyyət dedi Fərid düşdü yadıma. Fərid halal yolla ticaret edin. Fərid halal yolla ticaret edin. Bizleri Şirzad burada dəvət edin. Feryadımızdan Allah taala eden imdadımızdan babası cavan şir çıxıb yadımızdan aqsaqqal bizlərə nəzarət eləyir. Aqsaqqal bizlərə nəzarət eləyir. Bizləri Şirzad bura dəvət eləyir. Bizləri Şirzad bura dəvət eləyir. Həmişə yaxşılıqdan əlamət eləyin. Həmişə yaxşılıqdan əlamət eləyin. Bizləri Şirzad burada Kürdəmir axqında keçim dastana. Kürdəmir axqında keçim dastana. Canım da qurbandı təmiz unvana. Kürdəmirdə həmişə olub meyxana. Kərim aydın bax bura gəl get eləyim. Kərim aydın bura gəl get eləyim. Kərim açıqda aşardadır. Mən demirəm dostlarımız dardadır. Diş doktoru əli dicinən hardadır. Dişimi çıxardan da fəlakət eləyir. Dişimi çıxardan da qiyamət eləyir. Bizlər Şirzad bura dəvət eləyir. Bizlər Şirzad bura dəvət eləyir. Şir Məhməd övladına ziyafət eləyir. İstəyirəm qızışdırın meydanı. Sözümlə verərəm sizə dərmanı. Gərək qeyd eləyim Kür və Ruslanı. Gərək qeyd eləyim Kür və Ruslanı. Deyim tıl gətirib xəzalət eləyim. Deyim tıl gətirib xəzalət eləyim. Aydın Kərim mayda deyib bu yerdə. Kün deyib ayda deyib bu yerdə. Bulardan sulh ayda deyib bu yerdə. Kişinin oğlu o vaxt fəlakət eləyib. Kişinin oğlu o vaxt fəlakət eləyib. Bizləri Şirzad bura dəvət eləyib. Bizləri Şirzad bura dəvət eləyib. Şair olan qabağa gedər yarışla. Mən deyirəm meyxana dost tanışla. Kürdəmirli birləşibdi talışla. Çıxıb gedib Rusiyyəti Rusiyyət eləyib. Çıxıb gedib Rusiyyəti Rusiyyət eləyib. Bizləri Şirzad bura dəvət eləyib. Bizləri Şirzad bura alqış zəifdir neysən meydana. Kirvə ilə biz durarıq yan yana. Allah dağla məqam verib Ruslana. Gör necə bir gün ona qismət eləyib. Gör necə bir gün ona qismət eləyib. Bizləri Şirzad bura dəvət eləyib. Bizləri Şirzad bura dəvət eləyib.